Son dövrlərdə sosial şəbəkələrdə, xüsusilə TikTok platformasında onlayn mağaza adı altında fəaliyyət göstərən ayrı-ayrı səhifələr vasitəsilə vətəndaşların aldadılması, əvvəlcədən ödəniş etdikdən sonra pul vəsaitlərinin mənimsənilməsi halları qeydə alınır. Bununla bağlı Daxili İşlər Nazirliyi yeni il ərəfəsində kiberdələduzluq halları ilə üzləşməmək üçün əhaliyə xəbərdarlıq edib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bu cür səhifələr əsasən yeni il ərəfəsində daha aktiv fəaliyyət göstərir, xüsusi bayram indirimi, məhdud sayda məhsul, yalnız bu gün üçün kampaniya kimi cəlbedici elan və paylaşımlar vasitəsilə vətəndaşların diqqətini cəlb etməyə çalışırlar. Sifariş qəbul edildikdən sonra isə məhsullar göndərilmir, səhifələr deaktiv edilir və ya vətəndaşlarla əlaqə tamamilə kəsilir. Buna görə kiberdələduzluq hallarının qarşısının alınması və pul vəsaitlərinin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bütün qaydalara riayət edilməsi ilə bağlı vətəndaşlara tövsiyə xarakterli məlumat verilib. Tanımadığınız, rəsmi qeydiyyatı və etibarlılığı şübhə doğuran səhifələr vasitəsilə alış-veriş etməyin, məhsulu faktiki olaraq görmədən və satıcının etibarlılığından əmin olmadan təqdim edilən bank kartlarına əvvəlcədən pul köçürməyin, şəxsi məlumatlarınızı, bank kartı rekvizitlərini, kartın üzərindəki CVV və CVC kodunu və birdəfəlik təsdiq şifrələrini üçüncü şəxslərlə paylaşmayın, alış-veriş zamanı yalnız rəsmi sayt və platformalardan ödəniş təhlükəsizliyi təmin olunan sistemlərdən istifadə edin. Vətəndaşlardan sosial şəbəkələrdən istifadə zamanı daha diqqətli olmaları, şübhəli elan və səhifələrə qarşı ehtiyatlı davranmaları, qeyd olunan hallarda üzləşən şəxslərin dərhal polisə müraciət etmələri xahiş olunur.